Herkese salamlar dostlar. Bugün kar parking... Yox, sənə demirdim qardaşım. Bugün dostlar kar parking oynayır. Deyəsiz ki, bu nə gündə maşında elə belə mırta gətirmişəm. Qəşək drifti var onun üçün. Dostlar, bugün Azir Raul, yəni ki, dostumuzla bir dənə video çəkəcəyik. O da ki, deyəsən mən yazdı ki, səni çizim verəcəm. Gəl çizimi və bax. Və mən də gedirəm indi çizimimi götürməyə. Mənə deyir ki, sənə çizim verəcəm pulsuz. Və dedim ki, bir dənə də bu videonu yayınlayayım. Sizlə əgər bəlkə bir... Oy! Bəlkə bir şey, bir şey çizimləriniz, zadınız olsa dostlar. Bir-iki dənə qırtım mırtımdan mənə də verərsiniz. Mən bu hesabı doldurarım. Oy! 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 Nadir çizimlərdən biri. Süperdir, süper olmağına. Qaqa, xətrifə dəyməsin. Psixoloji problemlərim var. Bunu heç kim bir-birinə... Qardaşım olsa, mən bunu heç kimə vermərəm. At. Bir dəqiqə. Of, 1700 HP. Dostlar. Dostlar. Və gördüyünüz kimi dostlar... Bizim bu dostumuz bizə maşını hədiyəyə verir. Çox-çox sağ olsun. Allah da razı olsun. Çox-çox sağ ol. Bildirək danışmaq olsaydı, danışardım. Süperdir. Yəni, sağ olsun, xeyirli olsun. Çox sağ ol. Yəni ki, belə çizimləriniz olsa, bir-iki dənə qıtım-qıtımdan bizə də verərsiniz. Qəşək də, dostlar. Bir dənə o düşsün. Görək, nə deyir? Oy, bu necə? Bu da babamın şeyə oxşuyur. Əlfəzin. Offroad videosu. Hə, deyim, yox deyim. Yox deyəcəm, çünki dostlar da saat istəyən edirəm mən bunu. Hə, saat 10 olub. Bir 13 dəqiqə zat vardı, 10 olmağını. Nəysə, dostlar. Yəni, bunu elə belə göstərdim ki, Azir Raul, yəni, xeyrxalq insandır. Yəni, böyəndə inşallah belə çizimlər... Böyəndə nə idi? Ola, yox bir böyəndə. Böyəndə belə çizimlər qabaqba çıxır. Məzələrim, nə çizim? Nəysə, burada bir nəfər də var idi, hə? 777 idi, nə idi? Onun da çizimi var idi. Nəysə, sağ olsun, bir də sürək. Yan. Oldu qaqa. Video çəkirəm, ona deməmişəm. Xəbəri yoxdur, gözlə. Bir də surətinə də baxaq. Görək necə çəkil də. Gözləri zələ də süperdir. O gözü mən düzəltmək üçün nələr çəkirəm. Bir də rüsnoy. Gəşək. Nəysə dostlar, çox uzatmaq ehtiyac yoxdur. Söz ola bilməz. Yəni, süperdə, süper. Video boyunca süperdim, çünki maşın süperdim. Nəysə dostlar, sağ olun, özünüzə yaxşı baxın, kanala abunə olmağı unutmayın. Yəni, deyəsiniz ki, bana ancaq belə gec-gec videolar paylaşır. Gəlin kanalıma, baxın, bilim, Mado2-dən, PUBG-dən falan səkirəm. Onlara da like atmağı, çəkib abunə olmaq deyəcəkdim. Onlara da like atmağı unutmayın. Nəysə, bay-bay. Azir aldı, ID-sini verim görəsən. Özündən bir dənə soruşum. Hə, dostlar, deyim ki, aydını verim. Dedi, yox. Tımımı deyir ki, vermə. Yox, qal. Yaxşı, ya da ver. Hansını, bir dəqiqə. Ya verim, ya verməyim. Hansını? Ya da verim, yaxşı. Verirəm. Dostlar, ID-si 54 nolursdur. Nə, hansı? Verim, verməyim. Verim, verməyim. Da gezdi, dostlar, verdim. Verdim da. Nəysə, 54.03-dür dostlar. Belə ID 2 dəfədir görürəm, 54.03. Çünki bu ID... Nə yox? Qaqaş, error verir bu dəqiqə. Ay, qaqa, ay, Raul, error versən. Hə, yox, yox, hə, düz... Ayda, belə uşaqlar, dünyada tapılsın, çox olsun. Nəysə, 54 nə olursunuz, girin, puldan falan atın, bizdə. Qaqa, zarafat eləmirəm. Baxışda,
Gaga sen bir de oha. Verirsen daha yok. Yok ey dostlar daha çok oldu. Daha yok. Bəs olar. Bankrot olacaq axırda. Bankrot olarsan. Ay yo gətirmə qaqa qaqa. Gətirmə. Dayan. Gətirmə. Gətirmə. Lazım deyil dostlar. Mən bu çizimi getdi gətirməyə. O bir dəqiqə. O dın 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 dın. Ha drift elə dolayı. Niyə drift eləmsən ha S200? Neyse. Baba qəşşəksən. Bir tanesinde. Getdi gətirməyə sən canın. Dostlar nasıl qəbul eləməyəcəm? Narahat olmayın. Yəni heç vaxt alan deyiləm. Birini aldım, ikincisini alan deyiləm. Bəlkə götürüm. Mən də çizim qıtlığı deyə 3 dənə çizimimi satdım. Coinimi də göstərim dostlar, baxın. Coinim də 2900 oldu Allah şükür. Yığırdım hər dəfə 300-400 idi. Yəni sizin də köməkliyinizlə 2900 oldu. 4 dənə çizimimi satdım bir dəqiqə çizim qıtlığındayım. Yəni versə bəlkə də yaxşı olar. Və baxım da indi. Azərbaycanlı qardaşımız görək ha vaxt da gələcək. Görün bu nə çizimdir. Mən də olsa götürməyəcəm. Olmasa bəlkə götürəcəm. Görüm həvəsli verəcək, həvəsli tutacağım onun dilindən, gözlə. Həmişə bu uşaqla dost olmaq lazımdır. Aqa be, dost dedim. Kənan. Ay köpək. Dost olmaq dedi yadıma düşdü ya Sənandan Kənan. Arada yazın da insafsızlar. Çoxdan yazmır sizi. Neyse, ne oldu bu? 53, 54 ne olursa ne oldu? Aral ne oldu? Atdı bizə. Xo, niyə atır çizim verdi? Mən niyə atsın ki? Nəsə gözləyək görə vaxt da gəlir. Və dostlar, verdiyi çizim də budur. Sağ olsun. Bunu da ataq listəmizə. İndi bir daha baxıq görə neçə vinil 230 vinil. Superdi. Bir damıza bundan gəzək. Bəşə satım. Yox, bunu mən ömür boyu satmaram. Çünki mənim dəyərli takipçimdən gəlib. Bir daha atmayıb bizə. Deyəsən getdi ya. Sağollaşardıq. Dayıral. Görə buradadır. Hə, bir de buradaymış. Görək. Görək sancı indi nə gətirib. Bu uşaq bankrot eləyəcəm mən. Bəlkə dostlar biz də buna çizim verək. Nə deyirsiniz? Verək, verməyək. Bir dənə dostlar sizdən... Baxı görək indi mən alışım. Oy. Məndə fikri var. Qardaşım məndə fikri var. Gəldim qaqam. Hardadır görəsən? Bir dəqiqə gedək biz yanına. Amma ki F2 məndə var da, özdə çizimlisi. Mənə yəni versə. Ya da mən onu ya sən yanıma gəlim qaqım, gözlə gəlim, gəl. Gəldim, gəldim. BMW-yi də götürmüşük. Bir dənə rıçına gəşəksən. Gəl. Hey görək qardaşımız bizə nə verəcək. Görüm. Aha. Bizdə var, yəni bilmirəm, təzə yəqin ki abunə olub. Bizdə var. Bir daha gedək çizimimizi gətirək, göstərək. Çünki çizimi versəydi götürməyəcəkdim onsuz da. Elə belə dedim birdən o S200 zat çizimlərindən onlar bəlkə gör. Lan! Oha! Mənim F1-im yoxdur. Ayda. Demək ki, satılanların arasında F1 də var idi, yala. Ən axırıncı sürüşüm F1 ilə bu gün elədim. Aqa be. Neyse təzədən bir dənə çizimli F1 tapmağa çalışacağıq. Görəsən Raul'da var. Mən bir dənə Raul'la özüm söhbət eləyirəm dostlar. Sizinlə də danışacağam. Sizinlə daha xoş tuturlar sizinlə danışmaq. Aa dostlar Raul gedib. Neyse Raul çox sağ ol. Yəni videomuzu biz burada bitirək. Uzun video oldu. Çox sağ ol mənə çizim verdiyin üçün. Yəni istəyənlər də olsa bir-iki bir şey verərsiniz sizdə. Baxın çizimini də göstərim və budur çizimi. Superdir, dəli-dəli şeylər çizirlər. Allah, bu nə çizimdir? Amma əsas çizim də özlə body kitlidir, hiləlidir. Yəni burasını çox adamda yoxdur. Biraz gələ mən Azərbaycan serverində hava atam. Sağ olsun dostumuz, sağ ol Raul, çox tışıqı. Tışıqı. Nəysə, bay bay, özünə yaxşı bax, siz də.
Cümlətən özünüzə yaxşı baxın. Sağ olun, kanala abunə olmağı unutmayın. Bay bay. Videomu bağlayamıram da yenə. Aa!